Salamu alaykum əziz kanal izləciləri. Bu gün Yeni Yasamalda 77 nömrəli avtobusun son dayanacağının yaxınlığında çox gözəl, ümumi sahəsi 135 kvadrat metr olan, təcili əlimiyində satılan Podmayat 1 mənzilini təqdim edəcəm. Zəhmət olmasa mənzilə keçməzdən öncə kanalımıza abunə olmağı və izləməyi unutmayın. Əlavə olaraq qeyd edim ki, sizin də Yeni Yasamalda satmaq istədiyiniz mənziliniz varsa bizə müraciət edə bilərsiniz. Bura mənzilimizin giriş hissəsidir. Mənzilimiz 18 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Liftimiz 17-ci mərtəbəyə qədər qalxır, bir mərtəbə pilləkanla qalxaraq mənzilimizə daxil olursunuz. Mənzilimiz mansard mənzil getmir. Gördüyünüz kimi tavanı betondur. Yəni alt mərtəbələrdə tavan necədsə, bu mənzildə də tavanımız betonlandı. Qanunun 3 otağıdır, amma birinci işıqla 4-cü otağa da düzəltmək olar və hər otağına da pəncərə düşəcək. Çox gözəl proyektli bir mənzildir. 2 dənə eyvanı var, 2 dən sağ və qovşağı var. Super bir proyekti var. Ümumi sahəsi 135 kvadratmetrdir. 18 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Yeni Yasamalın demək olar ki mərkəz hissəsindədir. Albaw şah bağçası 77 nömrəli avtobusun son dayacaq vəsəilə evin yaxınlığındadır. Evin məhəlləsi də geniş bir məhəllədir. Binası da elit, gözəl, bəşk bir binadır, möhkəm bir binadır. Məhəlləsində də hər bir şərait qurulub. Sizə ümumilikdə mənzilin proyektini göstərərəm hal-hazırda gördüyünüz kimi. Yəni burada da salon qovşağı nəzərə tutulur. Bura yataq otağıdır həm də yəni yataq otağının çərçivəsində də salon var. Yə 3 dəst saız qovşağı var. Hamam tualet bir, burada ayrı, bir də yataq otağında bir yerdə. Yəni uzun, geniş dəhlizi, qəşəng geniş otaqları, işıq düşən otaqları. Super bir proyektli mənzildir. Padmarket soruşur müştərilərimiz bizdən, test-test. Yəni ona görə Padmarket paylaşaq dedik. Müştərilərimiz yəni özü təmir edib mənilinə daxil olmaq istəyir öz Cücüyünlər öz istəklərinə uyğun olaraq mənzil təmir eləmək istəyir. Biz də Padmaq sizə təqdim edirik. Buyurun, baxın. Ümumi sahəsi 135 kvadratmetrdir, 3 otaqdır, 4-cü otağa da düzəltmək olar. Hər bir pəncərə hər bir otağına pəncərə düşəcək. Kubçalı da 117 kvadrat yazılıb. Kubçalıdır, qazlı kubçalıdır. Binamız da qazlı kubçalıdır. Mənzil də kubçalıdır, çıxarışı var ə ümmi sahəsi 135 kvadrat metrdir, qupçada 117 kvadrat metr yazıb, 3 otaqdır, 18 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Super proyektli bir mənzil, əziz izləyicilərimiz. Mənzilimizin ilkin qiymətini qeyd etmək istəyirəm. Mənzilimizin ilkin qiyməti 95.000 manatdır. Yəni bu başlanğıc qiymətidir, endirim nəzərdə tutulub. Zəhmət olmasa ciddi şəxslər, ev haqqında fikri ciddi olan şəxslər qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar. Əziz izləcilərimiz, bir dəqiqə editmək istəyirəm. Mənzilimiz Yeni Yasamalda mərkəzi yerləşir. 77 nömrəli avtobusun son dayananı yaxınlığında, Albalı şahbaxtısının düz yanında. Qəşəng, geniş bir məhəlləsi var. Gözəl bir binada, elit bir binadır. Yeni Yasamal demək olar mərkəz hissəsindədir. Ana yolun düz qırağındadır. O, miqyası 135 kvadratmetrdir, 18 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Sigma liftləri var, çox super liftivari binanın. Bu müsahibə bir daqiqə edeyim. 135 kvadratmetrdir, 3 otaqdır, amma birinci işıqdan 4-cü otağa da düzəltmək olar. Hər otağına pəncərə düşəcək. Onun i̇lkin qiyməti də 95.000 manatdır. 95.000 manatdır. Başlanğıc qiymətindən endirim nəzərə tutulub, ciddi şəxslər qeyd etdi. Qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar.